Kanalımıza abone olun. Videoları beğenin ki, dünyada ve Azerbaycanda olan haberlerden haberdar olasınız. Dilara xanım, çok xahiş edirəm. Son məlumatları verərdiniz bizə Fəridlə bağlı. Ümumiyyətlə, hadisə necə baş verib? Deməli, fevralın 20-sindən İrana səfər edib, martın 4-dündən heç bir əlaqəmiz yoxdur. İrana özüm mart ayında İranda oldum, vəkil tutdum orada, polis idarələrinə getdim. Fəridin adı heç bir həbs olunanların siyasında çıxmadı. Mənə dedilər ki, ağır cinayətdə ittiham olunanlar burada adı çıxmır, məhkəməyə müraciət edin. Vəkimlə məhkəməyə də müraciət elədik, dünənki günə qədər heç bir yerdən İran tərəfdən məlumat alınmadı. Dünən Xarici İşlər Nazirliyindən rəsmi məktub almışam ki, Fərid İranda casusluq maddəsi ilə həbs olunub. Bu məsələ ilə bağlı hər hansı əlavə bir müraciətiniz olub sizin hansısa qurumlara, hansısa aidiyyəti üzrə, yəni bir yerlərə müraciət etmişsiniz? Azərbaycan daxilində demək istəyirsiniz, yoxsa beynəlxalq? İstər Azərbaycan daxilində, istər beynəlxalq. Çünki Azərbaycan vətəndaşı olduğuna görə təbii ki, həm Azərbaycan tərəfinə müraciət etməlisiniz, həm də beynəlxalq məsələ olduğuna görə də ölkələr arası düşünürəm ki, beynəlxalq da müraciətiniz olmalıdır da. Hansını etmişsiniz? Burada yaşadığı ərazidə polis iş açır. Yəni İran səfirliyinin onunla bağlı müraciətlə heç bir məlumat vermirlər. Mən özüm məktub göndərmişəm Freedom House təşkilatına. Sonra Almaniyanın Xarici İşlər Nazirliyinə məktub göndərmişəm, Daxili İşlər Nazirliyinə məktub göndərmişəm. Bir də ki, Azərbaycan Xarici İşlər Nazirliyinə. Hansısa nazirliklərdən və ya qurumlardan sizə cavab gəlib artıq, yoxsa hələ yox? Almaniyanın Daxili İşlər Nazirliyindən mənə məlumat gəldi ki, artıq polis iş başlayıb, yəni iş gedir, kriminal polis iş aparır bundan bağlı. Amma Xarici İşlər Nazirliyindən mənə zəng edib bildirdilər ki, Fərid burada oturumu var, amma Azərbaycan vətəndaşıdır. Ona görə Azərbaycan Xarici İşlər Nazirliyi bu işlə məşğul olmalıdır. Həbs olunmamışdan öncə sonuncu dəfə nə vaxt əlaqə saxlamışdınız? Ayın ilk son yazışmamız, telefon danışığımız martın 3-sündə olub, yoxsa 4-ündə belə. Ondan sonra yəni əlaqəmiz olmayıb. Yazmışam, görmüşəm ki, telefonu bağlıdır. Yəni, əvvəldən hər hansı bir şey demişdi Fərid sizə ki, misal üçün də ola bilər ki, xüsusi xidmət orqanları onu izləyirdi və yaxud hər hansı şübhəli bir şeyə rast gəlib, gəlməyib. Xeyr, xeyr, qətiyyən. Yəni, orada olduğu müddətdə, o mənə orada olduğunu deməmişdi. O, biz başqa-başqa şəhərlərdə yaşayırıq Almaniyada. O fikirləş, yəqin ki, düşünüb, mən belə güman eləyirəm, düşünüb ki, mən razı olmayacam bu pis vaxtda İrana getməyinə. O da qərar vermişdirsə, İrana gedəcək, getməli idi. Mənim razılığım olmadan getməyi yəqin ki, istəməyib və dostlarına deyib ki, anam bilməyəcək, gedib qayıdacaq, biz onsuz abdeldə görüşməliyik. O vaxta qədər gedib qayıtmalı idi. O mənə deməmişdi, yəni orada olduğunu demədiyinə görə o dediyiniz məlumatları da verə bilməzdi mənə. Amma həbs olunandan sonra hələ ki, heç bir kontakt qura bilməmişsiniz də? Xeyr, xeyr, heç bir əlaqəmiz yoxdur. Yəni, çox istəyirəm görüşmək onunla, amma hələ ki, mümkün deyil. Təşəkkür edirəm, sağ olun.